Şəkidə ofisiantlara dərslər keçirilir. Milli Kulinariya Mərkəzi ofisiantların marifləndirilməsi məqsədi ilə dərslər təşkil edib. Dərslərin keçirilməsi 20 iyul Beynəlxalq Şirniyyat Günü münasibəti ilə Şəkidə keçiriləcək Beynəlxalq Şirniyyat Festivali ilə bağlı labüd sayılıb. Bu tədbirdə sırf kulinarlar olacaq deyə bu tədbirlərdə hər balaca kiçik bir səhv qabarıq şəkildə göstəriləcək deyə, yəni bu treningin indi daha yerində, daha lazımlı olduğunu hesab elədik və təcili sürətdə bu treninglərin keçirilmələrini nəzərdə tutduq. Dərslərə ilk olaraq festivalın keçiriləcəyi Kərvansarayda başlanılıb. Silsilə xarakter daşıyacaq. İnşallah birinci kervansaradan başladıq. Digər obyektlərin də yəni personalla məşğul olmağı qarşımıza məqsəd qoymuşuq. Burada ofisiantlara ünsiyyət bacarığı, səbir, müşahidəçilik və yaddaş, insanların əhval-ruhiyyəsini hiss etmə qabiliyyəti, ifadəli nitq, düzgün tələffüz, tezlik və hesablamağın dəqiqliyi kimi bir sıra keyfiyyətlər öyrədilir. Mütəxəssislərin fikrincə bu sahədə olan çatışmazlıqlar tez bir zamanda aradan qaldırılacaq. Bu peşənin, bu millətə xas olan o qonaqpərvərliyini biraz da önə çəkir. Ola bilsin bu uşaqlar nəyisə bilmirlər, hansısa texnikanı bilmirlər, amma məhz o qonaqpərvərlik onu biraz da təkan verir və onu daha gözəl edirlər. Peşəkar ofisiantların yetişdirilməsi gələcəkdə bu sahədəki qüsurların aradan qalxmasına daha yaxından köməkliyə edəcək. Necə deyərlər, bugünün şagirdləri gələcəyin müəllimləri ola bilər. Beləcə böyük məsuliyyət tələb edən bu sənətin də peşəkarları elə özümüzdən olar. Sevda Rəsulqızı, İlkin Əlibəyov, Kanal S xəbər.